günü fəxarətim. Bu günü xalqımıza yaşayacağım. Əziz canlarından keçərək şəhidlik zirvəsinə ucalan bütün şəhidlərimizi hörmət və ehtiram etmək. Ruhları qarşısında baş əyirik. Qazilərimizə və müharibə iştirakçılarına can saxlamağa arz edirəm. Azadlıq yolu. Vətən oldu, şərəf, qeyrət, övbət rəzək, yeni tarih yazdır, zəfər qazandır, Şuşa qazandır, fətər qazandır. Bu günlər İmdiyyə Qumaliyyəti Büyürüzünün ne tərəf altındır bu? Bu günün bayraqlar və günün mahvələyətində bitirilərdir. Və çox sevdim ki, zahmetli yoldaşa dayanmışsın, şəhidlərinin bir dəqiqə tutulanına yayılmışsın. Sonsuz mühendisiniz, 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 mühendisiniz,
savaşında şad olsun. Thank you.